yaralıyam, yatmanam. Dərdi batman batmanam. Mən kərkinin dərdini heç bir dərdə qatmanam. Kərki kəndi qədim tarixə malik olan yurt yeridir. Kəndin cənubunda eramızdan əvvəl 2-ci minilliyə aid iri qaya parçalarından tikilmiş müdafiə istehkamı, qərbində isə qədim nekropollar var. Arxeoloji qazıntılar zamanı daş qutu qəbirlərindən monokrom boyalı gil qab qırıqları və başqa maddi mədəniyyət nümunələri əldə edilib. Kərki kəndi çox böyük əraziyə malik olub. Onun əraziləri şimaldan Zincirli kəndi, şərqdən Birəli, Çanaqçı, keçən əsrin əvvəllərində ermənilərə verilən Cəfərli, cənubdan Şərur rayonunun Maxta və Sədərə kəndləri ilə sərhəd olub və sərhədləri qərbdən Araz çayına qədər uzanıb. Kərki kəndi əvvəllər Maxta, müharibədən sonra isə 1990-cı ilə qədər Sədərə kəndi ilə eyni ərazi vahidində olub. Çərçi kəndinin çox böyük tarixi var. Əlimizdə olan mənbələrə görə, kənd ağsaqqallarının eşitdiklərimizə görə, Çərçi kəndinin əhalisi Qarabağın Çərkicahan kəndindən gələnlərdir. Vaxtilə oradan bir neçə ailə Çərçi kəndinə köç eləyib və indiki Çərçi kəndinin ərazisində yox, Çərçi kəndindən yuxarıda köhnə Çərçi dediyimiz yerdə onlar məskən salıblar. Məskən salıb bir müddət yaşadıqdan sonra aşağıya iniblər. Aşağıda Çərçi kəndində bir çay axırdı. Çayın sağ sahilində onlar məskunlaşıblar. Orada kənd bərpa olunubdur. Sonra kəndin coğrafi mövqeyinə görə o kənd yenidən köçürüb sol sahilə köçürübdür. Demək, kənd bir-birinə o iki köhnə kəndən yeni kənd bir-birinə yaxın ərazidə yerləşdiriblər. Çərçi kəndi Azərbaycanın ən qədim kəndlərindən biridir. Və demək olar ki, biz orada əvvəllər Çərçi kəndi olduğu müddətdə ətrafda ərazilərin hamısı Qərbi Azərbaycan torpaqları idi. Ermənistana aid orada torpaqlar yox idi. Demək, mən çox yaxşı yadımdadır. Biz uşaq vaxtı o ərazilərdə olan yurtlara köç edirdik. Mal heyvan saxlamaq məqsədində yay əlində dağa gedirdik, köç yaylaqlara gedirdik. Çox yaxşı yadımdadır ki, oradakı yaylaqların, dağların hamısının adı Azərbaycan torpaqları idi. Məsələn, aşağı Ərmi kəndi var idi, xaraba qalmışdı. Yuxarı Ərmi kəndi var idi, Hağız var idi, orada Hacı Ölən deyilən bulaq var idi, Qoşa bulaq var idi, Sultan bulağı deyilən yer var idi, Nimçə bulağı deyilən yer var ki, yəni oradakı bulağın, bulaq Nimçə şəklində idi, Nimçə bulağı deyirlər. O ərazilərin hamısı Çərçi kəndinin Azərbaycan adları olmasına baxmayaraq, məlum məsələlərə görə sonradan ermənilərə verildiyindən ermənilərin əlindəydi, onlar istifadə edirlər. Və zaman-zaman Çərçi kəndinin ətrafı yavaş-yavaş müxtəlif vaxtlarda ermənilərə verildiyindən Çərçi kəndi Ermənistan ərazisində, yəni Qərbi Azərbaycan ərazisində ada kimi bir kənd kimi məskunlaşmışdı. Ötən əsrin 60-cı illərinə qədər Kərki kəndi 960 hektara yaxın ərazi ilə ada şəklində yaşadığı bir zamanda erməni daşnaqları öz riyakar siyasətlərindən əl çəkməyərək kəndi Azərbaycan Sovet Ensiklopediyasının 4-cü cildində Ermənistan ərazisi kimi göstərməyə çalışmışlar. Kəndin coğrafi mövqeyi çox yaxşı idi. Çox gözəl də strateji əhəmiyyətli malik kəndi idi. Ona görə ki, Ermənistanın yuxarı rayonlarını əvvəllər Dərələr zonası deyirik, Zəngəzur zonaları deyirik. O zonalarda yerləşən rayonların hamısına gedən yol Çərçi kəndindən keçirdi. Və ən əsası odur ki, Yerevandan Qarabağa gedən yeganə yol Çərçi kəndindən keçirdi. Ona görə də Çərçi kəndinin çox böyük coğrafi mövqeyi vardı, həm də mövqe cəhətin çox əlverişli kəndiydi. Elə buna görə də ermənilər həmişə Çərçi kəndi onlara göz dağı idi. Onlar çox vaxt həmişə istəmişlər ki, Çərçi kəndini ələ keçirilir. Sovetlər İmperiyasının dövründə də Çərçi kəndi haqqında qəzetlərdə məqalələr də çıxırdı və Ermənistanda oranı
Erməni yerləşimcəsardı. Çərkidə yeni məktəb binası salınmışdı. Yeni yol çəkilmişdi. Deyərəm ki, məsələn, evlə planlanı idi. O dövrə görə Çərkəndə şəhərdə ən model kəndlərdən biri olub. Çərkinin ən böyük əziyyət çəkdiyi olub ki, Çərki ilə şəhərin arasında yol olmuyor. Bizim yolumuz həmişə Ermənistanın içindən gedirdi. Ermənistan içindən getdiyinə görə həmişə də o yolda biz əziyyət çəkmişik. Öz yolumuz olmadı. Bu hadisələr başlayanda 1988-ci ildən sonra bu daha da dərinləşdi. ...1988-ci ilin yazından başlayaraq Dağlı Qarabağ və onun ətrafında baş verən hadisələrdən sonra Kəki kəndində yaşamaq yavaş-yavaş çətinləşməyə başladı. Kəki kəndinə gedən yeganə avtomobil yolunun 15 kilometrinə yaxın hissəsi Ermənistan ərazisindən keçdiyindən avtomobillərin hərəkətində süni çətinliklər yaradılırdı. Kəndin yaxınlığındakı yoldan keçən erməni avtomobillərindən kəndə tərəf atəşlər açılır, müxtəlif partlayıcı maddələr atılırdı. Ermənilər o yoldan keçəndə kəndi təsirli atəşə tuturdular. Çərki kəndində gedən maşınlar, miniş avtomobillərinin hərəkətində çətinliklər yaradırdı. Maşınları daşa basırdılar, böyük maşınları maşınların üstünə sürürdülər. Belə-belə hadisələrlə kənd cəmaatına əziyyət verirdilər. Yol onda kəndin 76-cı ildə tam kəndi iki yerə bölürdü, 76-cı ildə. 76-cı ildən sonra kənddən bir 150 metr dərəni elə o döşüklə çəkdilər. O magistral yolu idi ki, 10-12 rayon maşını işləyirdi oradan. O vaxtı orada işləyənlər var idi yol idarəsində. 10 min maşın, avtomaşın aşağı yuxarı elə işləyirdi o yolla. O yol bizə zulüm edirdi. O yol bizə söhüş edirdi, partlayıcı atırdı dəriyə gedə-gedə maşın gecə saat 3-də, 5-də. Bu hadisələr başlayandan sonra kənd yavaş-yavaş müdafiəsiz qalmağa başladı. Və kənd cəmaatı, kənd ağsaqqallarının köməkli göstərişinə kənddə özünü müdafiə dəstələri yoxdur. Və bu özünü müdafiə dəstələri, orada kənd cəmaatının hamısı cəlb olmamışdı. Yalnız orada qozalar, gənclər çıxmaq şəhəri, kənd cəmaatı kəndi müdafiə eləməyə başladı. Və bunlar növbə ilə biz kəndi müdafiə elədik. 1988-ci ilin ortalarından başlayaraq kənd maşınlarının getməsi məhdudlaşdırıldı. Yəni, ermənilər arazidən deyilən yerdən yolu bağladılar və kəndə heç bir maşın hərəkəti olmadı. Yalnız o vaxt hərbiçilərin müşahidəti ilə kəndə marşrut avtobusu işlədi. Biz həmin marşrut avtobusu bir gün səhər tezdən kənddən çıxırdı şəhərura, axşamda şəhərurdan kəndə qayıdı. O avtobus vasitəsi marşrutu xəstələr bundan daşıyırdı. Cəmaat da marşrut kimi istifadə edirdi. Kəndə ərzaq da həmin marşrut vasitəsilə gətirilirdi. Beləcə kənddə yavaş-yavaş həyat öz axarını itirməyə başlamışdı. 1989-cu ilin sonlarında Çərki kəndinin marşrut avtobusunda getməyi dayandırıldı. Ermənilər tərəfindən dayandırıldı və kənd tamamilə şəhər rayonundan təcrid olunmuş vəziyyətdə qaldı. Bu, o vaxt idi ki, Qərbi Azərbaycandan azərbaycanlılar tamamilə çıxarılmışdı. ...1989-cu ilin payızında isə avtobus marşrutunun da hərəkəti ermənilərin təzyiqləri nəticəsində dayandırıldı. Ümid yalnız sıldırımlı dağ yollarına qalırdı. Vəziyyətin gərginləşdiyini görən kənd ağsaqqallarının təkidi ilə qadınlar, uşaqlar, qocalar hissə-hissə gecələr dağ yolları vasitəsilə kənddən çıxarılırdı. Ona görə ki, gündüzlər həmin yollarda erməni silahlıları əhalinin hərəkətinə maniyələr yarada bilərdi. 1988-ci ildə başlayaraq bütün Ermənistanda olan azərbaycanlıları biz hamısını bizim gözümüzün qabağında köçürdüklər. Hamısı bizim o yoldan gəlib keçiblər. Yuxarı kətləri, Vediz Basardı, Dərələzdi, yuxarıdan İsyan Qorisdi. O hamısı bizim kənddən gəlib keçiblər, biz onları görmüşük. Biz onlar qutarandan sonra, onlar təmiz, Ermənistandan təmizləyəndən sonra bizim Çərki kəndini 100% onlar ələ keçirəcəkdi. Nə cür rusların vasitəsilə, rus hərbisinin vasitəsilə də olsa da, ona görə Çərki elə bir mövqeydə yerləşir ki, bütün Qarabağın yolu.
əlavə 5-6 Ermənistan, Məğri, Qafan, Qori, Sisyan. Bu rayonların yolu hamısı Çərçivdən keçir, plus Qarabağ. Bu yolda keçdiyinə görə Çərç kəndini orada ermənilər nəyin vasitəsi ilə olur olsun, Çərç kəndini 100% ələ keçirəcəklər. Bu həmin vaxt idi ki, artıq əzəli Azərbaycan torpaqları olan Dərələyəz, Zəngəzur, Göyçə və başqa ərazilərdə bir nəfər də olsun Azərbaycanlı qalmamışdı. Onların hamısı öz doğma yurt yuvalarından didərgin salınmış, ev eşikləri ermənilər tərəfindən viran qoyularaq talan edilmişdi. Belə bir vaxtda sözsüz ki, növbəti hədəf Kərki kəndi idi. Mən 1990-cı ilin yanvar ayının 14-dən 15-dən keçən gecə Çərkəyə hücum etdi. Demək, təpədən durmağa qədər sırlanmış erməni yaraqlıları kəndi mühasirəyə alırlar gecə. Və səhər saat 4-də kəndə ilk dəfə atəş açıldı. Kəndi güldəbaran edildikdən sonra onlar kəndə daxil oldular və kəndi aşağı hissədən yandıra-yandıra çıxmağa başladılar. Müxtəlif silahlarla silahlanmış erməni silahlıları əvvəlcədən hazırlanmış plan əsasında kəndi müxtəlif istiqamətlərdən atəşə tutaraq yaşayış məntəqəsinə daxil oldular. Kənd sakinləri müqavimət göstərmək üçün əvvəlcədən razılaşdırılmış yerə toplaşaraq düşmənlə üz-üzə dayandı. Gecədə mühafiə alınmışdı şəhərcə. Biz hiss edirdik, amma elə bir ki, kəndə girməmişdilər. Kəndin kənarında hər tərəfi tutmuşdular. Səhər saat 7-də hücum oldu kəndə. Kənddə deməli, hücum orada biz təxmin olaraq kənddə bir 20-yə kimi döyüşdü var idi. Biz onları da, o uşaqları da qaldırdıq döyüşə. Nəysə, 6 saat kərsik kəndi uğrunda döyüş getdi. Saat 12-yə qədər atışdıq, baxdıq ki, ermənilər çoxdurlar. Onlar sayca bizdən çox-çox idilər. Kəndi baxdıq, alırlar. Qadınları çıxartdıq, dağlarla qar da çox idi. Dizdən qar yağmışdı, çox əzablı günlər idi. Qadınları gətirdik Sədərəyə, dağlarla keçirdik, gətirdik Sədərəyə. Ondan sonra da qayıtdıq yenə biz ora, Kərçiyə. Bu zaman kənd sakini Oruc Orucovun primitiv üsulla düzəltdiyi topdan atılan atəş müdafiəçilərin köməyinə gəldi. Mən o ərəfədə topu yavaş-yavaş öz ağlımla düzəltdim. 15 dəfə atırdı, onu qabaqca atanda elektrik elementlə partladırdılar. Ancaq mən onu fitil səsinin arxasından düzəltdim. 15 lülədən ibarət idi. 15 atandan sonra onu deməli təzədən doldurmalıyın içini. Onu zincir qayırmışdım, qabağından çağırdım. Atanda qalxıb düşürdü. Hətta 90-cı ilin yanvarın 15-də ermənilər hücum edildiyində heç kim bilmirdi məndə top var, yəni orqan bilmirdi. O vaxtı of silahlarında yığdılar Rusiyanın göstərişi ilə, Rusiya rəhbərinin göstərişi ilə. Of silahlarımız da yox idi, orada adlaq-budlaq qalmışdı. Onda mən 90-cı ildə həmən ərəfədə o topu çağartdım, onların o yeməkxananı yandırdıqları tərəfə onları atəş açdım. Bir neçə dəfə atəş açdım. Onda mən atəş atanda onlar fişəng atdılar göyə və erməni dilində dedilər ki, dala qayıdın. Kəndi tərk eləməyə başladılar. O kənddən çıxandan sonra orada ermənilər xeyli itki verdilər. O vaxtda Sovetlər hakimiyyəti var idi, Sovet hökuməti yaşayırdı və müxtəlif mənbələrdən bizə məlumatlar gəlmiş ki, o vaxt Çərçi kəndə 27 nəfər erməni yaraqlı söldürülmüşdü. O yaraqlıların içində Ved rayon partiyası təşkilatının katibi də var idi. Onlar orada göyə asayişi bərpa etmək məqsədini gəlsələrdə döyüşləri birbaşa rəhbəri eləyirdilər. Həmin kənddə ölənlərdən biri də Tigran adında bir nəfər idi. Bu Tigran kimdir? Tigran Ermənistan Xalq Hərəkatı Partiyası sədrinin mavini idi. Yerevandan gəlib orada o döyüşləri rəhbəri eləyir. İndi bizim kəndimizin adını onun adına verilir. Kərçi kəndi Tigran işin olur. Biz bu internet səhifələrinə baxırıq, görürük. Deməli, kənddə 3 gün mübarizə davam elədi.
Şükürlər olsun Allah'a ki, bizdə itkilər olmadı. Ermənilər xeyli itki verdilər və çoxlu sayda da onların yaralıları oldu. Beləliklə, ermənilərin bir neçə dəfə hücuma keçmələrinə baxmayaraq, Kərki kəndinin qəhrəman müdafiəçiləri heç bir yerdən kömək almadan üç gün doğma kəndlərini müdafiə etdilər. 1990-cı ilin yanvarın 18-i səhərə kimi Kərki kəndi inadla müdafiə olundu. Lakin qüvvələr nisbətinin qeyri-bərabər olduğuna, silah çatışmamazlığına və dörd bir tərəfdən mühasirə şəraitində olduğuna və Rus hərbçilərinin təkidi ilə Kərkinin əhalisi kəndi tərk etməyə məcbur edildi. ...1990-cı ilin yanvar ayının 15-də Kərkiyə hücum oldu. Üç gündən sonra Kərki kəndi tamamilə boşaldıldı. Və Kərki kəndinin boşaldılmağının əsas səbəbkarı da biz onda kənddən çıxmaya da bilərdik. Orada olan hərbiçilərin təkidi ilə kənddən çıxdı. Kərki kəndində yerləşdirilmiş hərbiçilər təkidlə bildirdilər ki, biz mütləq kəndi tərk eləməliyik, kənddə təhlükə var, əlavə hücumlar ola bilər. Onlar söz verdilər ki, biz kəndi qoruyacaq və sizə də necə qorumuşuq, elə təhvil verir. Ancaq əksində oldu, biz kənddən çıxan kimi ermənilər kəndi daxil edilir. Və onlar kəndi ermənilərə verdilər. Kərkinin müdafiəçiləri son damla qanlarına qədər vuruşmaq niyyətində olsalar da, ələ alınmış Rus hərbçilərinin daha sizin təhlükəsizliyinizi qorumağa bizim gücümüz çatmır. Təcili kəndi tərk etməsəniz, hamınızı girov götürəcəklər xəbərdarlığından sonra onlar bütün çığırları qarla örtülmüş, cəhənnəm dərə qaraağac yolu ilə piyada, çox çətin vəziyyətdə özlərini sədərəyə çatdıra bildilər. Rus hərbçiləri də kəndi ermənilərə hədiyyə etdilər. Beləliklə, Kərki kəndi hadisələr başlayandan ermənilərin işğal etdiyi ilk Azərbaycan kəndi oldu. Ancaq Kərki həqiqi gözəl kənd olub. Həmi havasına görə, həm də kəndin o gözəlliyinə görə, kənd dağlarının arasında yerləşir. Kərki bütün yaşıllıq idi, o böyük alma bağları var idi. Hamının həyatında alma bağları şeydi, var idi, cəviz, alma, gözəl bulaqları var idi, təbii bulaqları, qayalardan çıxan bulaqlar var idi ki, məsələn, bütün suvarma suyuyla da, içməli suyuyla da kəndə təmir edildi, həm də suvarma suyuyla təmir edildi. Kərki kəndindən məcburi köçərək yeni Kərki kəndində məskunlaşan soydaşlarımız dövlətin yüksək diqqət və qayğısı ilə əhatə olunublar. Ali Məhzəd Sədəcənov Hospitalının kəndə dəfələrə səyahət edilməsi, kənd cəmaati ilə görüşməsi, kənd cəmaatinin bir-bir dinləməsi, kənddə olan vəziyyəti araşdırması kənddə demək olar ki, yaşayışı bərqərar edilməyə başladı. O vaxtlar kənd cəmaatində küllü miqdarda yardımlar ayrıldı, kənd cəmaatinə ərzaq pulu verildi, kənd cəmaati isti geyimlərlə təmin olundu, ev əşyaları verildi, kənd cəmaatına pulsuz yanacaq verildi, kənd cəmaatına torpaq sahələri verildi, özəl pay torpaqları verildi. Pay torpaqlarından istifadə etmək məqsədi ilə cənab sədrin şəxsi vəsaiti hesabına kəndə şum traktoru verildi. Şum traktoru ilə bu saatda biz istifadə edirik. Kənddə əlavə evlər alındı. 98-ci ildə çox yaxşı yadımızdadır. Ümummilli liderimizin 75 illiyi münasibəti Kərkidə əsas məktəb dikildi. Tibb məntəqəsi yaradıldı, kənddə olan evlərin hamısı pulsuz telefonlaşdırıldı və həyat axarına düşməyə başladı. Çox yaxşı yadımdadır ki, 2002-ci ildə ümumilli liderimizin Naxçıvana səfəri çərçivəsində kənd cəmaati ilə görüşü də kənd cəmaatinin bu saat yadındadır. Kərki kəndi Azərbaycanın ən gözəl guşələrindən biridir. Amma təəssüflər olsun ki, o vaxt bu xəritəni çizəndə Azərbaycana düşmən olan insanlar elə eləmişdilər ki, Azərbaycanın Kərki kəndi Ermənistanın içində qalmışdır. Buna baxmayaraq Kərki həmişə yaşayırdı. Ancaq 1990-cı ildə ermənilər hücum elədilər. Yaxşı yadımdadır.
Onda mən hələ buraya gəlməmişdim. Sonra gəldim, mənə dedilər ki, Çərkinlilər orada möhkəm müqavimət göstərdilər. Ancaq təəssüflər olsun ki, onda ermənilərlə birlikdə Sovet ordusunun hissələri sizi öz kəndinizdən çıxardılar. Heydər Əliyev, Azərbaycan xalqının ümumilli lideri. ...2010-cu ildə Yeni Kərki kəndində yeni quruculuq və abadlıq işləri aparıldı. Kənddə müasir standartlara cavab verən 88 şagird yerlik yeni məktəb binası, müasir kənd mərkəzi, yeni ticarət mərkəzi tikilib sakinlərin istifadəsinə verildi. Və 1998-ci ildə tikilən məktəb 2010-cu ildə təzədən yeniləndi. Kənd şəhərə çevrildi. Kənddə 88 yerli məktəb, kənd mərkəzi, xidmət mərkəzi, 100 abonentə xidmət edə biləcək ATS, Felçirmama məntəqəsi, mədəniyyət evi, kitabxana fəaliyyətə başladı. İndi kənddə yaşayırıq. Düzdür, günümüz çox yaxşı keçir, yaxşı da yaşayırıq. Ancaq nə qədər yaxşı yaşasaq, vətən həsrəti yenə də qalbimizdədir. Biz indi Çərkin kəndində xəyal edirik. Kəndi heç vaxt yaddan çıxarmayan kərkililərlə söhbətimiz zamanı bildirirdilər ki, indi kəndimizin buz kimi bulaqlarına, başı göylərə ucalan dağlarına, meyvəli bağlarına xəyalən səyahət edirik, onları yuxularımızda görürük. Yaddaşımız da elə bir ki, bu gün çıxmışam kərkidən, elə bir yaddaşım da elə kərki ilə həmişə qalbında, ölüncə də qalbında olacaq. Allah o günü qismətləsin, gedik o bulaqların suyundan içək, orada yaşayaq. Kəhli bulağıdır, nə bilim, nabat bulağı var orada, kərkin öz bulağı var idi. O vaxt dədə-babalarımız onu yonmuşdu belə, daşdan sənək yeri zadı düzəltmişdi qəşək. Oralardan qismət ola gedək oralardan yaşayaq və oran suyundan, torpağından istifadə edək. İndi ölkəmiz regionda super gücə malik olan bir dövlətdir. Bir çox beynəlxalq layihələr məhz Azərbaycan dövlətinin razılığı ilə reallaşır. Azərbaycan beynəlxalq əhəmiyyətli tədbirlərə ev sahibliyi edir, beynəlxalq təşkilatlarda öz sözünü deyir. Azərbaycan ordusu isə regionun ən güclü ordusudur. Aprel döyüşlərində və ötən ilin günlük əməliyyatında da bunun bir daha şahidi oldu. Azərbaycan əsgərinin misilsiz şücaəti nəticəsində düşmən geri oturduldu və strateji yüksəkliklər yağılardan təmizləndi. İndi təlim və məşqələlərdə durmadan öz döyüş hazırlığını artıran qəhrəman döyüşçülərimiz, Ali Baş Komandanımızın çağırışı ilə işğal altında olan torpaqlarımızı tez bir zamanda azad edəcək, qaçqın və məcburi köçkünlər öz doğma yurt yerlərinə dönəcəklər.